fikrində bir rəqibin var, səni narahat edir o insan, o durum, düşməndir, rəqibdir və yaxud da hər kimdirsə sənə maraqlıdır, sən o insana qalib gələcəksənmi? Gəl buna baxaq. Birinci fikrində tutduğun o rəqibin, düşmənin, o insan kimdir? Hazırda hansı enerjidədir? Səndən düşmənçiliyinin səbəbi nədir? Buna da baxaq. Kimdir? Bu daha çox qadın xeylağı çıxdı. Maddiyatla əlaqədar problemi var, sıxıntısı var. Ailə ilə əlaqədar ya ailə qrupdur, ayrılıbdır, ya da ki evlidirsə bu dəqiqə sıxıntısı var və ya ümumiyyətlə yəni evlənə bilmir. Çünki burada ailə ilə birlikdəliklə əlaqədar belə deyim də tənha biri olaraq görsənir. Heç bir şəkildə ilişkiləri, münasibətləri alınmayan, daima göz yaşı tökən, həyatda hər şeydən narazı olan bir insandır. Hazırda narahatlığı nə ilə əlaqədardır? Narahatlığı nə ilə əlaqədardır? Narahatlığı bu dəqiqə ən böyük narahatçılığı bu insanın baxın, pulla əlaqədardır. Getdiyi yerlər üzünə bağlanır. Üz tutduğu adamlar üz çevirin ondan. İşlə əlaqədar. Tutaq ki, iş yolları yoxdur bu insanın. Ola bilsin, ailəsi ilə də heç əlaqəsi yoxdur. Belə deyim də, narahatçılığı budur. Amma bu insan biraz da axmaq insandır. Necə axmaqdır? Yəni, bu insan reallığı dərk eləmir. Realda olduğu bərbad bir durumu dərk eləmir və böyük arzuları var, böyük ümidləri var. Amma bu insan illüziyaların içində yaşayır. Bu insan, ola bilsin ki, bəlkə də psixoloji problemi ola bilər. Çünki bu insan qurduğu illüziyalara, qurduğu yalanlara, şizofren kimi qurduğu illüziyalara, qurduğu yalanlara inanan bir insandır. İnanır ki, mən onu əldə eləyəcəm. Əldə var heç nə, sıfır, amma böyük arzuları, xəyalları var və inamı var. Yəni, öz qurduğu yalana asanlıqla inanan bir insandır. Səndən əlaqədar, səndən niyə düşmənçilik eləyir? Səndən niyə düşmənçilik eləyir? Məsələ budur ki, burada məsələ kişi ilə əlaqədar ola bilər. Bu insan düşünür ki, ola bilsin ki, nə bilim, sənin vasitənlə onun həyatından bir yox, hətta iki kişinin getməyini düşünür. Yəni, sən nə isə eləmisənsə və yaxud da ki, onun maraqlandığı bir insan sənlə maraqlanıbdır. Çünki burada bu da bunun illüziyasıdır, xəyalıdır əslində. Yəni, bu insan düşünür ki, sən onun yolunda durmursan, sən onu, nə bilim, ərindən ayırmısan, sevgilisindən ayırmısan, sevgilisinə göz tikmirsən və yaxud da ki, bəyəndiyi hansısa bir kişiyə göz tikmirsən. Yəni, konkret ucuz bir temalardır bu. Gəl baxaq, həqiqətən də sən ona nə isə zərər vurmursanmı? Həqiqətən də sən ona hansısa bir pislik etmirsənmi həqiqətən də? Yox, sənin ona heç bir pisliyin dəyməyibdir. Yəni, sadəcə bu özü öz xəyalını qurur. Belə deyim, həqiqətən də elə bir durum olubdumu? Yəni, həqiqətən də onun düşündüyü bir durum olubdumu səndən əlaqədar? Burada xeyr, həqiqətən elə bir durum olmayıbdır. Bu sadəcə olaraq elə bil ki, bir insanı seçir özünə düşmən və başlayır o insanla düşmənçilik eləmək üçün səbəb tapır, səbəb axtarır. Cüzi bir məsələni böyüdür, abartır. Yəni, bu bunun illüziyasıdır. Yoxdur, səndən ona konkret bir zərər yoxdur. Sənin heç bəlkə də onun varlığından uzun bir müddət xəbərin də olmayıbdır. Və yaxud da ki, onun səndən düşmənçiliyindən belə xəbərin olmayıbdır zamanında. Gəl baxaq. Hazırda səndən əlaqədar o insanın fikirləri nədir? Hazırda səndən əlaqədar o insanın fikirləri nədir? Fikirləri nədir? Hazırda fikirdən çox boş-boş dedikodular yayır bu insan. Boş-boş, xəstə psixologiyasından boş-boş söhbətlər yayır, dedikodular yayır. Hərəkət eləyə bilmir zaten. Nə eləyə bilsin? Heç bir şey. Sadəcə maraqlanmaq istəyir. Gəl baxaq, səni hansısa bir zərər vurmağı düşünürmü? Bu insan səni hansısa zərər vurmağı düşünürmü? Zərər vura bilməz ki, düşünmür. Alındıra bilməyəcəyini düşünür. Yəni, zərər vurmaq istəsə də, onun zaten atdığı bütün addımlar onun özünün əksinə çevrilir. Belə deyim, özdə bu dəqiqə bunun özünün sıxıntısı var hansısa. Başı özünə qarışıbdır bu dəqiqə. Gəl ümumiyyətlə baxaq, sən bu insana qalib gələcəksənmi? Sən fikrində tutduğun bu düşmana, rəqibə, bu baş xaraba qalib gələcəksənmi? Əlbəttə qalib gələcəksən. Heç nədən narahat olma, əlbəttə qalib gələcəksən. Qalibiyyətini 10 vaxt içində, 10 gün, 10 həftə, maksimum 10 ay içində bu məsələ həll olacaq və sən qalib olacaqsan. Gəl belə baxaq, bu ilin sonuna kimi ümumiyyətlə o insan tamamilə səndən əl çəkib uzaqlaşacaqmı? Hə deyir kartlar, hə deyir.
Hə, bu ilin sonuna kimi 8 vaxt, 6 vaxt, 8-ci, 6-cı ay ola bilər, 8-6 günə də ola bilər, bəziləri bizdə daha tez 8-6 həftəyə də ola bilər. Yəni rədd olub çıxıb gedəcək, narahat olma. Aldım, qəbul edim, yaz ətrafı baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla.